Salam, adaxınız xeyir olsun, hörmətli tamaşaçılar. Döyüş zonası verilişində hər birinizi xoş gördük və bu buraxılışımızda da maraqlı mövzuya toxunmağa çalışacağıq. Təbii ki, verilişimizin daimi ekspert ilə, daimi qonağı ilə elə vaxt itirmədən bu barədə danışmaq istəyirik. Bugünkü mövzumuz qaydasız döyüş barədə olacaq və bizim qonağımız Elçin Çobanzadədir, bizim ənənəvi ekspertimiz. Xoş gördük. Xoş gördük. Bugün da elan etdiyimiz kimi qaydasız döyüş barədə danışmaq istəyirik. Tamaşaçılarımıza bu istiqamətdə məlumat vermək istəyirik. Yəni ümumi bir təəssürat yaradaq, daha sonra detallara vararaq. Ümumiyyətlə ilk öncə hamını salamlayıram və bir daha dərin təşəkkür edirəm. İdmanın döyüş məktəbinin, döyüş zonasının çox qolları var. Onlardan da biri qaydasız döyüşdür. Lakin qaydasız döyüş tək qaydasız döyüşdürmü? Bu tək budur adlanırmı? Xeyr, belə adlanırmır. Qaydasız döyüşün 3 qolu var dünyada ən populyar, ən tanınmış. 1. MMA 2. UFC 3. Pride Və hər birinin də özünə məxsus ölkəsi var. Hansı ölkədə ki, o qeydiyyatdan keçib və beləcə dünyada qısa müddət ərzində məşhurlaşıb. Və bunlardan ən məşhur olan məktəblərdən biri Pride ki, bu Yaponiyadadır. Çox tanıdığımız Fyodor Emelyanenko'nun məşhurlaşdığı bir yarışdır. Fyodor Emelyanenko həmin yarışda İmperator ləqəbini qazanıb və bu 1997-ci ildə qeydiyyatdan keçib Yaponiyada. Dünyanın ən güclü döyüşçüləri bura aiddir. Jiu-Jitsu məktəbi, bura aiddir karate məktəbi, kickboks, kabir və s. Bunlar hər biri bu məktəbdə öz gücdən sınayıblar. Bunlar ən tanımış simmanlarda bildirdiyim kimi Fyodor Emelyanenko, Mirko Krokop və s. Çox təsirlər olsun ki, 2007-ci ildə tədbirin təşkilatçıları həmin təşkilatın bağlandığını elan etdilər. Doğrudan maraqlıdır. UFC-yə toxunduq, MMA-yə toxunduq. Ancaq hazırda belə bir mənzərə yaranır ki, yəni Amerikada təbii ki, hansı idman növü daha məşhurdursa, o daha çox populyarlıq qazanır, daha çox şöhrət qazanır. Bir qədər sanki bu mənada MMA-yı biraz kölgədə qoyub, belə deyə bilərik əslində. Tamamilə doğrudur. MMA-nın tarixinə baxanda 1990-cı illərə gəlir MMA. Ümumiyyətlə, MMA məktəbinin idmançılarında hansı özgüvən var? Onlar daimi özlərinin ən üstün bir idmançı sayılır nəyə görə? MMA artıq bir təşkilat deyil, bir məktəb kimi, bir idman növü kimi artıq dünya tamamı başlayır. Dünyanın ən popülər idmançıları olub qoşurdular. MMA-nın motivasiyası, yəni öz güvən nədən ibarətdir ki, hansı situasiyada olursa olsun, sən rəqibi üstə elə bilərsən. Çünki MMA yarışlarında, ümumiyyətlə UFC və Pride yarışlarında idmançı həm əl, həm ayaq, həm də güləş fənləri mükəmməl bilməlidir, mükəmməl. Və MMA yarışları 90-cı illərdə başladı, lakin Amerika Birləşmiş Ştatlarında Don White adlı bir təşkilatçı UFC yarışlarını qurdu və UFC yarışlarını qurandan sonra elə bu gəlib Pride məktəbinin belə deyək də bütün biznesini öldürdü. Çünki bu həm də dünyada böyük bir biznesdir. O cümlədən MMA-yı kölgədə qoydu. Bu cümlədə UFC yarışlarında əvvəllər 93 pilus çəki olmağına baxmayaraq bu gün hətta ən yüngül çəkidə Həbib Nurmagomedov döyüşməyinə baxmayaraq, hətta 70 yolda döyüşür Həbib. Hətta 56 kilolara qədər bir düşmək məktəb var ki, o qədər dünyada məşhurluq tapır ki. Yəni bir növ təşəkkər boks kimi çox çəkilir. Bütün çəkilir. İlk dəfə qaydasız döyüşlər necə oldu? Heç bir çəki yox idi, heç bir qayda yox idi. Konkret qaydasız, ancaq dünyanın marağın artırılandan sonra Amerika bu yarış növlərinə artıq başladılar müzakirə edilməyə ki, çəkilər artırılsın, qaydalar müəyyənləşdirilsin. Mən heç şübhə eləmərəm ki, gələcək illərdə MMA olimpiyadaya düşmə şansı da ola bilər. Çünki o qədər populyardır ki, məsələn, boksun özü müzakirə edən zaman olimpiyonlarının qaydalarına onlara tamamilə zid bir yarışdır. Olimpiyonlar nədən boksu götürdü? Ona görə ki, boks sırf Amerikanın sevdiyi bir idman növüdür. Bax, Amerika Birləşmiş Ştatları kimi böyük bir ölkəni olimpiya dünyası itirməməkdən ötürü razıya gəlib boksu götürdü. Və mən də inanıram ki, mən ümid edirəm deməkdir. Mən əminəm ki, yəni qaydası döyüş özü düşəcək.
söhbətimizin bu əsnasında istəyərdim, elə bir qədər əvvəl Emelyanın adını çəkdiyiz. Maraqlı bir döyüş oldu Mirko adlı bir yəni, tanımış idmançı ilə. Yəni, bu iki cüt arasında hansı maraqlı məqamları vurulmaq? Mən onu vurulamaq istəyirəm ki, Pride yarışlarının, ümumiyyətlə, Yapon təşkilatının ən böyük üstünlüyü odur ki, Yaponlar Amerikanlar gibi konflikt qura bilirlər. Aleksandr, yəni Fyodor Emelyanın kiçik qardaşı Aleksandr Emelyanın püşkətmə nəticəsində Xorvatiyadakı boksdu, Biko Krokopla üzləşdi və həmin döyüş indiyə kimi Yaponlardır. Yaponlara belə bir zərbə deyirlər, Mamashi Jodan. O zərbənə Mirko özündən 10 santı və haradasa 30 kilo yaxın olan rəqibini Aleksandr Emelyanın nakavt etdikdən sonra yəni bu bütün dünya yarışında bu cür səslənir. Emelyanın Fyodor bütün Yaponiyada 24 min əhalinin birbaşa izlədiyi yarışdan elan etdi. Canlı olaraq Emelyanın Fyodor, you are next. Yəni növbəti sən hazırlarsın, mən səni gözləyirəm. Açıq deyim, onların yarışları təyin olunan gün artıq bir ay qabaq bütün biletlər satılmışdı. Bütün dünyanın marağı oradaydı. Necə ki, Həbib ilə öz rəqibinin döyüşündən necə ki, dünya marağındaydı. Ondan da heç zəif olmayaraq Fyodorla, çünki bu ağır çəkidə idi. Və mən idmançı olaraq mən açılığı Mirko'ya verərdim yarışı. Çünki Mirko kickboksçudur, Fyodor samboçudur. Yarış əsnasında bir neçə dəfə həkim döyüşü saxladı. Fyodor Emelyanın üzündəki qanı təmizlədi. Sadəcə olaraq ümumiyyətlə qaydası döyüşdə məktəbdə güləşə üstünlük verildiyinə görə, ən çox güləş fərinə yıxdığına görə Fyodor Emelyanın 2-1 verdilər. Əslində Mirko udmuşdu altda olmalı baxmır. Çünki daha çox döyüş üstünlük elədi. 20 dəqiqə döyüşdülər dayanmadan. Yəni 3 raund 10 dəqiqə, 5 dəqiqə, 5 dəqiqə olaraq 20 dəqiqə bilirsiniz ki, nəfəs almaq da özü çox ciddi bir problemdir, amma mən bunu düşünürəm ki, çox maraqlı bir döyüş oldu. Və indi gəl kimi dolar ciddi dostluq münasibətləri var. Və hər ikisi dünya ulduzudur. Ondan sonraki yarışda Mirko dünya çempionu oldu, amma mən düşünürəm ki, yarış çox maraqlı oldu. Thank you.
yaxın gələcəkdə Həbib Nurməhəmmədov və Ferguson cütü gözləyir. Belə bir maraqlı döyüş gözləyir. Çoxları artıq burada Həbibin o qədər də favorit olduğunu göstərmir. Yəni Ferguson özü də Həbibin belə deyək qürrələndiyi güləşdə ondan daha yaxşı qabiliyyətli olduğunu bildirib ki, mən Həbibdən daha yaxşı güləşçiyəm. Yəni əvvəldən belə bir proqnoz versək, İqva bəy çox düz vuruladız. Həbib Nurməqəmidov yarışlarda olan zaman, məsələn, mən bir neçə bundan öncə Həbib o qədər də tanınmırdı. Mən onların onun rəqibinin döyüşlərini şərh edən zaman demişdim ki, Həbib Nurməqəmidov belə bir döyüşçü gəlir və o bu idmançıdan döyüşəcək və bir müddətdən sonra bizim yerli kanallardan biri həmin yarışı canlı yayımladı. Bu yarışda isə Həbib mi udacaq, rəqib mi udacaq bunu proqnoz vermək çətindir. Ancaq dünya praktikasında belə bir şey var. Ring və yaxud tatami öz sahibini tanıyır. O aura var, yarış yerlərində xüsusi aura var ki, o üstünlük verəcək Həbibə. İstəyir tamaşaçı kütləsi olsun, istəyir daim qələbi olan özgüvən olsun, bu Həbibin üstünlüyüdür. Amma dünya idmanında belə bir məsələ var ki, məğlub edilməz heç kəs yoxdur. Hər bir idmançı nə qədər məşhur olsa, onun reytinginin daim uca olduğunu istəmirlər ki, o idmançı qiymətini daha da qaldırmasın və daha da belə deyək, öz istədiyi fikirlər irəli sürməsin. Mən düşünürəm ki, Həbibin şansı çox olsa da, amma əks tərəfi də qiymətləndirmək lazımdır. Bəs bir qədər əvvəl siz fikir bildirəndə belə bir məqama toxundunuz ki, yəni qaydasız döyüşdə güləş daha vacib idman növlərindən biridir. Yəni onda belə çıxır ki, boksla məşğul olub, kickboksla məşğul olub, sonradan qaydasız döyüşə gələn idmançıların belə deyək bir növ imkanları az qiymətləndirilir. Yəni əslində Mirko Krokop dünya çempionu olub, Mirko Krokop kickboksçudur. Mən sizə deyərdim ki, o qaydasız döyüşdə etdiyi uğurları kickboks heç etməyib. Ancaq hər bir kickboksçu və yaxud boksçu bu cür güləşçi ilə bu cür rəftar elə bilirmi? Xeyr, elə bilmir. Mirko Krokop özü saatlarla zalda sırf güləşirdi, sırf altda güləşir, üstünlük verirdi ki, o yaxşı bilirdi ki, onun rəqibləri sambosular olacaq, cücüs olacaq, cücü olacaq ki, o qaydası döyüşdə də döyüş bərabər olduğu təqdirdə, bunu beynəlxalq hakimlər hamısı təsdiqləyə bilər, hansı idmançı üst döyüşü əlinə alırsa, qalibiyyət ona verilir. Bu o deməkdir ki, güləş məktəbinin üstünlüyü çoxdur. Boksdur, kickboksdur, karatesi yalnız nakaldunan qalib gəlmə şansı var. Ancaq güləşin burada qiymətləndirilməsi hakimlərin qiymətləndirilməsindən belə daha üstündür.
следующий раз тебе, может быть, тоже повезет. Нам не нужно быть Рэмбо, правда ведь? Bizdə də nəzər salsaq artıq son illərdə qaydasız döyüşə həm maraq yüksək səviyyədədir, həm də ki idmançılarımız ara sıra yox, hətta bəzən daha yaxşı nəticələr əldə edirlər. Üzü UFC-yə gedən yolda idmançılarımızın imkanları nə dərəcədə qiymətləndirmək olar? Mən ümumiyyətlə Azərbaycanda hal-hazırda bu günləri bütün idman növləri kifayət qədər peşəkar inkişaf eləyib. Azərbaycan idmançıları nəinki Azərbaycan, hətta dövlətimizin imkanlarını istifadə edib elə Amerika Birləşmiş Ştatlarının özündə təlim məktəb olanları keçirlər. Hollandiyanın özündə təlim məktəb olanları keçirlər. UFC-nin yarışlarında mən Azərbaycan idmançıları görmək istəyərdim. Artıq bir neçə mərhələ ötən idmançılar var ki, mən düşünürəm ki, onlardan heç olmasa biri yəni UFC-də Azərbaycanı təmsil edəcək. Əslində bu cür böyük idmanlar Olimpiya idman növlərinə o qədər geri qalmır, baxılma kütləsindən. Olimpiya idman növü dövlətin idmanı sayılsa da, bu cür peşəkar döyüşlər olsun. İstəyir peşəkar boks, istəyir UFC, istəyir kabir yarışları dövlətin öz mesajını çatdırmaq üçün ən böyük vasitədir. Mənə elə gəlir ki, bizim də Gənclər İdman Naziri olsun, xüsusi federasiyalar olsun, buna diqqət yetirirlər, yetirməkdədirlər və daha çox yetirsinlər ki, Azərbaycanda o cür böyük idman yarışları olsunlar. Bayrağımızı qaldırsınlar və bizi sevindirsinlər. Bir qədər də detallara varsaq, bir qədər əvvəl verilişin əvvəlində də bu barədə danışdıq ki, qaydasız döyüş özü üç yerə böldü. UFC, Pride və MMA-yə böldü. Yəni, bu üç arasında düzdür, kök birdir. Ancaq istər-istəməz, oxşar və fərqli... Çəki dərəcələrində fərqliliyi var, promotorlar tamamilə fərqlidir, adların mənaları da fərqlidir. Ancaq, yenə deyirəm, qaydasız döyüşdə ilk öncə heç bir çəki yox idi. Heç bir qayda yox idi, heç bir məhdudiyyət yox idi. Növbəti mərhələlərdə müəyyən çəki bölgüsünü edərək Pride, MMA və UFC məktəbləri yarandı. Haradasa bu oxşuyur karate məktəblərinə ki, onlar bir-birinə çox oxşuyurlar. Sadəcə olaraq cüzi çəki fərqlərlə, qaydalar, zərbələrin qiymətləndirməsində belə olan arasında fərqlər olur. Bəs UFC-nin özünün, deyək ki, bildiyin indi populyarlaşdığı, yarandığı yer Amerikada. Ancaq özünün dünya üzrə belə bir xüsusi nəzarət bölgəsi varmı ki, məsəl üçün, Avropada filan yerdə filan idmançı yaxşı çıxış eləyir, onu dərhal cəlb eləyir. Çünki ola bilər, idmançılarda maraq getdiyicə azala bilər ki, mən MMA ilə məşğulam, ancaq UFC daha məşğuldur və mənim ora getmə imkanlarım azdır. Ona görə... Ümumiyyətlə, dünyada belədir. UFC yarışlarına qoşulmaq üçün sən lisensiya qazanmalısan. Mən faktiki olaraq, yəni real olaraq bir idmançını bilirəm ki, o MMA yarışlarındaydı. Artıq UFC-yə qoşulmaq üçün müraciət edib və karate məktəbinin idmançılarını bildirəm ki, o UFC-yə qoşulmaq üçün müraciət edib və onlara mərhələlər qoyulur. Yəni, ən titullu idmançılara düşmək üçün titul idmanları olur, tutur yarışlar olur ki, onlar bu prosesi keçdikdən sonra, bəli, onlar heç bir problemsiz UFC və yaxud başqa yarışlarda iştirak edə bilərlər. Bəs bir idmançının, məsəl üçün, güləşçi gəlir UFC-yə və yaxud MMA-yə fərqi yoxdur. Orada təbii ki, tələb olunan məsələlərdən biri əl-ayaq keyfiyyətlərini də artırmalıdır. Yəni, istər-istəməz bu, yəni məcburdur, döyüş ayaq üstə başlayır və istər-istəməz sən fəndə qədər nəsə bir zərbə vurmalısan. Bax, bunu inkişaf elətdirmək, bir güləşçi də əl-ayaq keyfiyyətlərini inkişaf elətdirmək və yaxud da ki, əksinə, bir boksçu da güləş keyfiyyətlərini, bacarığını inkişaf elətdirmək. Yəni, nə qədər bu vaxt alan bir məsələdir, nə qədər hazır eləmək olar bir idmançının? Peşəkar idmançılar üçün bu problem yaratmır. Çünki idmançının bazası olur, peşəkar idmançından söhbət gedir. O karatist belə olsa, o boksçu belə olsa və yaxud güləşçi olsa əksini öyrənmək istəyirsən, bu ciddi peşəkar isə buna sıxıntı yaratmayacaq. Ancaq Yaponların belə bir deyimləri var, böyük ustadların. Əllə döyüşənlə ayaqla döyüş, ayaqla döyüşənlə əllə döyüş. Hər ikisi ilə döyüşənlə güləş. Yəni, sən rəqibi düzgün qiymətləndirməlisən və hər üçün mükəmməl bilməlisən ki, o UFC kimi populyar yarışlarda nəticə verəsən. You have one shot on stage, what you got to play? Generic drops for days, still the people rage. Am I not insane? Can you stop and explain why these drops are so lame? Is money buying you fame? I'm fucking on, I'm killing it with this song. You haters can sing along or go back where you belong. Yeah, there's nothing wrong with giving up, moving on. Cause I took your girl to prom, she can't help but sing this song. Cause I'm
off till the lights go out, till my legs give out. Can't shut my mouth till the smoke clears out and my heart progress. I'ma rip this shit till my bones collapse, till the roof comes off, till the lights go out, till my legs give out. Can't shut my mouth till the smoke clears out and my heart progress. I'ma rip this shit till my bones collapse. Artıq belə deyək, xüsusi bölmələr var. Yəni artıq boks bölməsi necə ayrılırsa, güləş bölməsi necə ayrılırsa, UFC, MMA və hətta sizin dediyiniz o Pride növünə də aid edilə bilər ki, yəni bunun xüsusi dərnəkləri var, xüsusi məktəblər var. Artıq orada hər bir şey kompleks şəkildə öyrədilir idmançılara. Bəli, bu belədir. Ancaq dünya idmanında, dünya yarışlarında UFC məsələn karateçilər qoşulursa, onlar öz zəif yerlərini bilirlər. Bokslar qoşulursa, onlar öz zəif yerlərini bilirlər ki, bokslar qoşulursa, onlar öz zəif yerlərini bilirlər və bu promotorlar tərəfindən cəlb olunur, onlar yoxlanılır və yoxlandıqdan sonra da onlara düzgün qiymət verilir ki, hansı yön səndə daha güclüdür, bunu saxla, hansı yer zəifdirsə, bu növdə inkişaf elə. Bəs belə bir yəni verişimizin artıq sonlarına doğru gəlirik. Belə bir suala müraciət eləmək istəyirik ki, MMA-dən UFC-yə gedənlər olur, çox olur, həmişə çox olur. Amma əksi ola bilərmi yoxsa yox? MMA məktəbi tarixinə baxsaq, UFC-dən daha əvvəl gəlib çatır. MMA artıq bir idman növüdür, məşhurlaşmaq üzrədir və çox böyük bir məktəbdir. UFC bir pikdir, yəni hər bir idmançı MMA istəyir, Pride yarışlarına çıxan və qaydası döyüşlə məşğul olanlar istəyirlər ki, UFC yarışlarına çıxsın. Ancaq MMA məktəbi daha böyükdür, MMA məktəbi daha uzun ömürlüdür və təcrübəsinə görə daha çoxdur. Aydındır. Əsim mənim, təşəkkür edirik ətraflı. Mən təşəkkür edirəm. Müzakirələr apardıq mövzumuz ətrafında və təbii ki, növbəti verişlərdə görüşmək ümidi ilə. İnşallah. Oldu, minnətdarım, sağ olun. Hörmətli tamaşaçılar, döyüş sonrası verişinin daha bir buraxılışının sonuna gəldiyi çatdıq. Növbəti verişlərimizi də izləməyi unutmayın. Sağ olun, salamat qalın.